paytaxtda fəaliyyət göstərən musiqi müəllimləri maaşlarını ala bilmir. Talk TV-yə daxil olan məlumata görə, bu haqda məktəb direktorlarına şikayətə qalxan müəllimləri nəzarətdə saxlamaq və məsələnin ictimailəşməsinin qarşısını almaq tapşırılıb. Maaşların böyük bir hissəsinin kəsiləcəyi haqda rəsmi heç bir əmr və məlumat olmasa da, dekabrda verilən maaşda müəllimlər sürprizlə qarşılaşdılar. Yeni il hədiyəsi olaraq Bakı Şəhər Mədəniyyət və Turizm Baş İdarəsinin tabiçiliyində olan bütün məktəblərdə müəllimlərin maaşının demək olar ki, tam yarısı kəsildi. Müəllimlərin sözlərinə görə səbəb olaraq büdcədə pulun olmaması göstərilir. Yaranmış vəziyyətdən narazı qalan müəllimlərin müxtəlif orqanlara kütlə şəklində şikayət etmələri Bakı Şəhər Mədəniyyət və Turizm Baş İdarəsində narahatlıq yaradıb. Talk TV-yə müraciət edən müəllimlər bunun sübutu kimi Bakı Şəhər Mədəniyyət və Turizm Baş İdarəsinin rəisi Vüqar Zeynalovun tapşırığına əsasən musiqi təhsili və incəsənəti sektorunun müdiri Bətulə Məmmədəliyevaya WhatsApp vasitəsilə direktorlara səs yazısı ilə müraciət etmək tapşırılıb. Salam, qarşıdan gələn bayramınız mübarək olsun. Yeni illərdə yeni uğurlar. Rəisin adından deyirəm, rəis zəng vurmuşdu. Deyir ki, bütün direktorlara bir-bir zəng eləyin, tapşırın ki, bütün müəllimlərə desinlər ki, narahatçılığa dəyməz. Yanvar ayında bütün maaşlar ödəniləcək. Dekabr maaşı yanvarda ödəniləcək. Nazirin özü söz verib. Rəis deyir ki, bütün müəllimlərə başa salsınlar ki, dekabrda alınmayan maaşlar yanvar ayında ödəniləcək. Talk TV qarşı tərəfin cavabını yayımlamağa hazırdır. Yetər ki, deməyə sözlər olsun.